Bakıda keçiriləcək Avro 2020 oyunları zamanı fan zonalarda içkilərin və qida məhsullarının satışı, xidmətlərin təşkili üçün şirkətlər tender əsasında seçiləcək. Bunu Avro 2020 klublar üçün perspektivlər mövzusunda Bakıda keçirilən tədbirdə çıxış edən Azərbaycan Futbol Federasiyaları Assosiasiyasının icraçı vitse-prezidenti İlham Məmmədov deyib. Qeyd edib ki, bununla bağlı məlumatlar AFFA-nın rəsmi internet saytında dərc ediləcək. Onun sözlərinə görə fan zonalar UEFA-nın standartlarına uyğun olmalıdır. AFFA baş katibi Bakının ev sahibliyi etməklə təkcə Azərbaycanı yox, bütün bölgəni təmsil etdiyini bildirib. Keçən il Bakı şəhərimizdə Avropa Liqanın final oyunu təşkil olunmuşdur. Həmin bu final oyunu 3 günlük bir tədbir idi. 38 min xaricdən azərkeş ölkəmizə gəlmişdi. Və inanıram ki, Avropa çempionatının oyunlarına bu yay onun 3 qatı gələcək. Çünki 4 oyun təşkil olunacaq və 3 qrup mərhələsi oyunları və 4-də 1 final oyunu. Və təxmini 1 ay ərzində futbol bayramının şahidi olacağıq. Mən inanıram ki, bu həqiqətən böyük bir fürsətdir, böyük bir imkandır. Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov futboldan necə gəlir əldə etməyin mümkünlüyü haqda danışıb. Bildirib ki, artıq ölkədə bir neçə böyük idman qurğusu var və nüfuzlu beynəlxalq yarışlar keçirilib. Onun sözlərinə görə Azərbaycan bu dəfə də çempionat qarşılaşmalarını yüksək səviyyədə təşkil edəcək. Orxan Məmmədov agentliyin sahibkarlara hər cür dəstək verəcəyini qeyd edib. Futbol idmanda nömrə 1-dir və bizdə də futbola maraq çox böyükdür. Və hesab edirəm ki, bu turnirdə azarkeş axını həddindən artıq çox olacaq və nəzərə alaraq ki, turizm axını da olacaq. Yəni çoxlu azarkeşlərin və xaricdən gələn qonaqlarımız çox olacaq. Sonda Kobiya və AFFA arasında əməkdaşlığa dair memorandum imzalanıb. Qeyd edək ki, Avro 2020-nin təqviminə əsasən iyunun 13-də Bakı Olimpiya stadionunda A qrupunun Wales-İsveçrə oyunu keçiriləcək. İyunun 17-sində Türkiyə-Wales, iyunun 21-də isə İsveçrə-Türkiyə maçları Azərbaycan paytaxtında olacaq. Bundan başqa iyulun 4-də 4-də 1 final mərhələsinin bir oyunu Bakıda keçiriləcək. Avro 2020-nin açılış maçında İtaliya və Türkiyə milliləri Romadakı Olimpiko stadionunda üz-üzə gələcəklər. Nailə Həsənova, Fuad Bayramov, CBC.